Salam, mən Fiz Tədris Mərkəzinin riyaziyyat müəllimi Xanlarova Aytəd. Bugün sizinlə natural ədədlərdən tapşırıqların izahına baxacağıq. İzahlara baxmazdan öncə, əgər natural ədədlər dərs izahına baxmamışsınızsa, kanalımıza daxil olaraq dərs izahını izləyə bilərsiniz. Dərsə keçmədən öncə demək istəyirəm ki, riyaziyyat dərslərinə qoşulmaq istəyirsinizsə, 077 598 3800 nömrəsi ilə və yaxud da face@tedris@merkezi Instagram hesabımızla əlaqə saxlaya bilərsiniz. İndi isə keçirik izaha. Birinci tapşırığımız mərtəbə vahidlərinə aid sualdır. Dərsin izahında da izah eləmişdim, indi də ayrıca deyirəm. Ümumiyyətlə, bizdən mərtəbə vahidlərinin sayını soruşduqda, həmin mərtəbə vahidində ki, sıfırların sayı qədər ədədin sonundan rəqəm silirik. Yəni, burada minliyi soruşur. Bizim mində 3 dənə sıfırımız var. Sondan 3 dənə silirik, qalır 530. Çox rahat. 12-ci tapşırıqda yazılıb ki, 3, 4, 8, 13, 26 ədədlərinin neçə cütü qarşılıqlı sadədir? Qarşılıqlı sadə o deməkdir ki, onların heç bir ortaq böləni olmasın. Daha sadə dillə desək, hər ikisinin bölündüyü bir ədəd olmasın. Burada da 3-lə 4-ün, 3-lə 8-in, 3-lə 13-ün, 3-lə 26-nın heç bir ortaq böləni yoxdur. Sonra baxırıq, 4-lə 8 ola bilməz. Çünki 4-lə 8-in ortaq böləni var. Hər ikisi 4-ə və 2-yə bölünür. Onlar ola bilmir. Ona görə sonra baxırıq, 4-lə 13. Bəli, ola bilər, çünki heç bir ortaq bölənləri yoxdur. 4-lə 26 da ola bilməz, çünki onlar hər ikisi 2-yə bölünür. Sonra 8-lə 13 ola bilər, 8-lə 26 da olmaz, 13-lə 26 da olmaz. Çünki hər ikisi ortaq böləni ilə 13-dür. Cavabımız olur 6 dənə. 1, 2, 3, 4, 5, 6. Keçirik 17-ci tapşırığa. 17-ci tapşırıqda bizə deyilir ki, 7A-3-ün kvadratı ifadəsinin qiyməti tək ədəddir. Lakin bir şərt verilib. A daxildir, N. A daxildir bu o deməkdir ki, A natural ədədlərə daxildir. Yəni, natural ədədlərdən ya tək A-nın yerinə tək ədəd qoyduqda tək ədəd alınır, ya cüt ədəd qoyduqda. İndi biz onu tapmalıyıq. 7A-3-ün kvadratı ifadəsində A-nın yerinə bir dəfə 1 qoyacam, A-nın yerinə bir dəfə 2 qoyacam. Görək hansıdır? 1 qoyuram, yazıram 7 vurulsun 1, çıxılsın 3-ün kvadratı, eləyir 16. 2 qoyuram, 7 vurulsun 2, çıxılsın 3, alınır 11, 11-in də kvadratı eləyir 121. Deməli, A-nın yerinə cüt ədəd qoyduqda cavabım tək alındı. Mənə A-nın cüt qiymətləri lazımdır ki, şərtimiz ödənsin. İfadələrdən hansının qiyməti cütdür soruşulduqda, verilən ifadələrdə A-nın yerinə aparıb cüt qoyub cüt almalıyıq. A variantını yoxladıqda yazılıb 5A plus 2. A, 5-i vururam 2-yə və yaxud da başqa bir cüt ədədə vurmaq olar. Problem deyil. 2 ən sadə cüt ədəddir, ona görə vururam. Üstə gələ 2, cavab alındı 12. Deməli, A variantı bizim cavabımızdır. Amma həmişə digər variantları mütləq yoxlayın ki, gözünüzdən qaçan nəsə olmasın. Məsələn, B variantına baxıram. A nə idi? 2 idi. 2-nin kvadratı 4, çıx 1, cavab olur 3. Deməli, B mənim şərtimi ödəmir. Eyni qaydada da digərləri. İndi keçirik növbəti tapşırığımıza 22-yə baxırıq. 22-də bizə A, B, 7 ədədi verilib. Çıxılsın A, B ədədi. Bərabərdir 133-ə. İndi deyərsiniz ki, müəllim, siz hardan bildiniz ki, o ədəddir? Ümumiyyətlə, A, B, 7 üstündə xətt nədir? Verilən ifadədə, əgər üzərində bu xətt varsa, deməli, həmin ifadə ədəddir. Yox, əgər üzərində xətt yoxdur, A, B, 7 bu formada yazılıbsa, bu A vur, B vur, 7 deməkdir. Bunu yadınızda saxlayın. İndi baxırıq ki, bu tapşırığı necə həll edirik? Bu tiplə tapşırıqları həll etmək üçün mərtəbə toplananlarının cəmindən istifadə olunur. 7 təklik, B onluq, A yüzlük. Burada B təklik, A onluqdur. İndi baxırıq, A yüzlükdür. Yazıram 100 A. Üstə gələk 10, B, üstə gələk 7, çıxılsın. Mötərizədən istifadə edirəm ki, yanlışlıq olmasın. 10-a, üstə gələk B, bərabərdir 133-ə.
İndi baxırıq, 100A çıxılsın 10A. Alınır nə? 90A. 10B çıxılsın B. Alınır nə? 9B. Rəqəmi keçirdirəm bu tərəfə. 133-dən çıxıram 7-ni. Burada 9-u mötərizənin xaricinə çıxartdıqda alınır 10A, üstə gəlinsin B. Bərabərdir 126. Hər tərəfi 9-a bölürəm ki, işimiz asanlaşsın. 10A plus B bərabərdir 14-də. Bu nə deməkdir? 10-luğu A təkliyi B olan ədəd, yəni AB ədədi bərabərdir 14-də. Buradan alınır ki, A bərabərdir 1-ə, B bərabərdir 4-ə. Bizdən də dəmin soruşduğuna görə, aynən B-nin nəyin yeri? A plus B bərabərdir 1 plus 4, cavabımız da 5-dir. Keçirik növbəti tapşırığımıza. Bizə yazılıb ki, X, Y ədədi, yəni bayaqçı kimi ədəd olduğunu hardan bilirik, üzərində xətt var. X, Y ədədi və Y, X natural ədədləri üçün bir ifadə verilib. X, Y, çıxılsın Y, bölünsün, Y, X, çıxılsın X, bərabərdir 2-yə. Biz burada X, Y-i bayaqçı kimi, yəni mərtəbə vahidlərinin cəmi şəklində göstəririk. Yazırıq, 10X plus Y, çıxılsın Y, bölünsün, 10Y plus X, çıxılsın X, bərabərdir 2-yə. Burada Y-lər gedir, burada X-lər gedir, qalır 10X, bölünsün 10Y, bərabərdir 2-yə. Yəni 10x bərabərdir 20y-ə. İndi biz burada x ilə y-i ən böyük qiymətini tapmalıyıq. Ona görə də hər tərəfi 2-yə bölsəm, alınır 5x bərabərdir 10y. Burada x-i 10 götürmək olmaz, çünki x tək rəqəmlidir, yəni bir rəqəmdir. Ona görə də hər tərəfi digərə, yəni 5-ə bölürəm. 5-ə böldükdə alınır ki, 2x bərabərdir 4y. Aha, x-i 4, y-i 2 götürə bilərəm. Çünki üçüncü olaraq hər tərəfi 10-a bölməliyəm. Burada da ən kiçik qiymət alınır, yəni x-in 2, y-in 1. Deməli, y bərabərdir 2-yə, x də bərabərdir 4-ə. Bizdən nəyi soruşurdu? Cəmin ən böyük qiyməti 2 plus 4. Keçirik 17-ci tapşırığa. 17-ci tapşırıqda bizə deyilir ki, 2 natural ədədin cəmi 474-dür. Burada da 2 dənə natural ədəd var. Onlardan birinin axırıncı rəqəmi 1-dir. Məsələn, əgər bu rəqəm silinsə, 2-ci ədəd alınır. Bu ədədlərin fərqini tapın. İlk öncə məntiqlə düşünün. Əgər 2 dənə natural ədəd varsa, onların cəmi 474-ə bərabərdirsə, deməli, bu rəqəmlərdən biri mütləq 3 rəqəmli ədəddir ki, hələ orada sonuncu rəqəmi siləndə ikinci rəqəm alınır. Çünki sonuncu rəqəmi 2 rəqəmli olsa silsək, orada bir rəqəmli ədəd alınacaq və çox kiçik olacaq. Ona görə mən rəqəmlərimin birini A, B, 1 götürürəm, ədədimin birini. Digərində də deyir axı bizə ki, axırıncı rəqəmi 1-dir. Onlardan birinin axırıncı rəqəmi 1-dir. Əgər bu rəqəm silinərsə, silirəm 1-i, yazıram A, B. Bunların cəmi eləyir 474. İndi bayaqçı kimi mərtəbə toplananların cəminin istifadə edərək tapşırığı həll edirik. Yazırıq 100A, üstə gələk 10B, üstə gələk 1, üstə gələk 10A, üstə gələk B, bərabərdir 474-ə. Buradan alınır ki, 110A, üstə gələk 11B, bərabərdir 474-dən 1-in çıxıram, 473-ə bərabərdir. Buradan da 11-i mötərizənin xaricinə çıxardanda qalır 10A plus B bərabərdir 473-ə. 10A plus B də bərabərdir 473-ü bölürük 11-ə. Cavab da olur nə? 43. Onda 10-luğu 4, təkliyi 3 olan ədəd, yəni AB ədədi bərabər olur 43-ə. Bizdən də nə istəyirdi? Bu ədədlərin fərqin. AB 43-dürsə, onda AB 1 ədədi bərabərdir 431-ə. Fərqin də deyəndə 431-dən çıxırıq 43, cavabımız da qalır 388. Ümumiyyətlə, belə bir tapşırıq görəndə mütləq mərtəbə toplananların cəmindən istifadə eləmək lazımdır həmişə.
isə keçirik 26-cı tapşırığa. Bizə yazılıb ki, x, y, z natural ədədlər. 7y bərabərdir 8z, x bərabərdir 2z olarsa, x plus y plus z rəqəminin cəminin ən kiçik qiymətini, yəni bu ədədlərin ən kiçiyini biz tapmalıyıq. Yazılıb 7y bərabərdir 8z. Biz buradan başa düşə bilərik ki, y bərabərdir 8-ə, z də bərabərdir 7-yə. Çünki, əgər mən y-in yerinə 8, z-in yerinə 7 qoysam, eyniliklə onlar bir-birlərinə bərabər olacaqlar. Və yaxud da tənasüb qaydası ilə yoxlasaq, yenə bərabər olacaqlar. Tapdıq ki, y 8-dir, z 7-dir. Bizə yazılıb, x bərabərdir 2 z-ə. İndi z-i aparıb yerinə qoyduqda alıram ki, 2 vurulsun 7 bərabərdir 14-ə. Deməli, onda x bərabərdir 14-ə. Bu da bizə deyir ki, x plus y plus z-i tapmaq lazımdır. Yazıram x plus y plus z bərabərdir 7 plus 8 plus 14. Bu qədər. Bu da olur bizim 26-cı tapşırığımızın həlli, cavab 29. İndi 30-cu tapşırığa baxırıq. Yaz ki, iki rəqəmli ədədin əvvəlinə və sonuna bir rəqəm yazılanda alınan 4 rəqəmli ədəd verilən ədəddən 21 dəfə böyük olar. İki rəqəmli ədəd verilmədiyinə görə mən onu AB olaraq götürürəm. İndi deyir ki, bu onun əvvəlinə və sonuna bir rəqəm artırıram. Burada bir qoyuram, burada bir qoyuram. Alınan ədəd əvvəl verilən ədəddən, yəni AB-dən 21 dəfə böyükdür. Deməli, onda bu bərabərdir 21 vurulsun AB-yə. Çünki əgər sonradan alınan ədəd əvvəl verilən ədəddən 21 dəfə böyükdürsə, o zaman mən əvvəl verilən ədədi 21-ə vuraraq sonradan alınanı ala bilərəm. İndi yenə burada mərtəbə toplananlarının cəmi şərtindən istifadə edərək AB-mizi tapa bilərik. Bu alınır 1000, üstə gələk 100A, üstə gələk 10B, üstə gələk 1, bərabərdir 21 vurulsun 10A plus B. Sonra alınır ki, burada sadələşdirirəm. 100A üstə gələk 10B, 1000-in üstə 1 gələndə 1001 üstə gələk 1001 bərabərdir. 21-i vuranda 10A-ya 210A üstə gəlinsin. 21-i vuranda B-yə 21B. İndi keçirdirəm B-yə bu tərəfə, sol tərəfə, sağ tərəfə. 210A-dan 100A-nı çıxanda qalır 110A, 21-dən 10B çıxanda qalır 11B, bərabərdir 1001-ə. 11-i çıxardıram mötərizənin xaricinə, qalır 10A plus B, bərabərdir 1001. 10A plus B, yəni AB, bərabərdir 1001-i bölürəm 11-ə. Yəni hər tərəfi 11-ə bölürük. Qalır burada 91. Deməli A bərabərdir 9-a, B də bərabərdir 1-ə. Bizdən nənə soruşurdu, həmin iki rəqəmli ədədi tapın, yəni cavabımız 91. Keçirik birinci tapşırığımıza, yəni növbəti tapşırığımıza. Növbəti tapşırığımız qalıqlı bölməyə aid bir tapşırıqdır. Natural ədədlərin dərs izahında bu tapşırıq kimi tapşırıqların həll olunmasına lazım olan detallara yer vermişəm. Diqqətlə qulaq asın, mütləq. Nəyi başa düşməmsiz rəylərdə qeyd edin, ətraflı bir daha izah edək. Yazılıb ki, ədədi 17-yə böldükdə natamam qismətdə 3, qalıqda isə 16 alınır. Bu ədədi tapın. Yəni, hər hansısa bir x ədədi var, onu 17-yə böləndə natamam qismətdə 3, qalıqda 16 alınıb. Bu ədədi tapın. Ümumiyyətlə, bölünəni tapmaq üçün natamam qisməti bölənə vurub, üzərinə qalığı gəlmək lazımdır. Dərs izahında da vurgulamışam. 3-ü vururuq 17-yə, alınır 51, üstünə də 16 gəldirik, cavabımız olur 67. Cavab Y variantıdır.
İndi keçirik növbəti tapşırığımıza. Bizə yazılıb ki, 4A, 5B, 7. 5 rəqəmli ədədi 3-ə tam bölünür. A plus B cəmini tapın. 3-ə tam bölünür deyirsə, deməli burada bölmə əlamətlərindən istifadə olunurdu. Bölmə əlamətimizə görə bir ədədin 3-ə tam bölünməsi üçün verilən ədədin rəqəmlərinin cəminin 3-ə tam bölünməsi vacibdir, lazımdır. Bizə verilib 4A, 5B, 7. Burada rəqəmlərin cəmi 3-ə tam bölünməlidir. Yazıram 4 plus A plus 5 plus B plus 7. Buradan alınır ki 12, 16 plus A plus B. İndi deyir ki A plus B cəmi hansı ədəd ola bilməz? A plus B 2 olsa, yəni 16 plus 2 olsa olur 18. Deməli olar. Çünki 18 3-ə tam bölünür. A plus B 9 olsa, yəni 16 plus 9, buradan alınır 25. 9 ola bilməz. Çünki 25 3-ə tam bölünmür. Deməli, cavabımız nədir bizim? 9-dur. Çünki A plus B 9 olduqda, orada alınan cavab 3-ə tam bölünmür. 8 olanda bölünür. 16-nın üstünə 8 gəlirəm, 24 3-ə. Eyni qaydada 11, 17, hamısı bölünür. Bölmə əlamətlərindən istifadə etmək lazımdır bu tapşırıqda. Keçirik 20-ci, yəni növbəti tapşırığımıza. Yazılıb ki, A natural ədədini, yəni A bölünmüş, 10-a böldükdə natamam qismətdə C, qalıqda da 8 alınır. Həmin A ədədinin 5-ə bölünməsindən alınan natamam qisməti tapın. Burada A bölünmüş 10. Bərabərdirsə, qalıq 8-dirsə. Deməli, S ən kiçik nə ola bilər? Biz ondan istifadə edə bilərik. Amma ilk öncə sizə düstur formasında izah edəcəm. Burada A nəyə bərabərdir? S vurulsun 10, üstə gəlinsin 8-ə. Yəni, 10S plus 8. İndi bu bizə nə deyir? Deyir, həmin natural ədədin, yəni o A-nın, 5-ə bölünməsindən alınan natamam qisməti deyir tapın. 10 isə plus 8-i böləcəyim 5-ə. 10-un içində 5, 2 dənədir. Yazıram. Burada alınır ki, elə bil, 2-s, ki 10 olsun. 8-in içində 5 neçə dənədir? 1 dənədir. Üstə gələk. 1-i vururam 5-ə. 5. Neçə qalır burada? 3. Cavab nə oldu? 2-s plus 1. Keçirik 30-cu tapşırığa. Yazılıb ki, 7x23y 5 rəqəmli ədədini 5-ə böldükdə qalıqda 4 alınır. Həmin ədədi 18-ə tam bölündüyünü bilərək x vurulsun, y hasilini tapın. 7x23y 2-3y də, yəni belə bir ədəddir bu nədirsə. 5-ə böldükdə qalıqda 4 alınır. 5-ə bölmə əlamətimiz nə idi bizim? Sonu ya 0-la bitməlidir, yəni y ya 0-dan olmalıdır, y ya 5-də olmalıdır. Əgər burada qalıqda 4 qalırsa, deməli o həmin tapdıqlarımızın üzərinə 4 gəlirik. Yəni y ya 4-dür, y ya 9-dur. Y-in 2 variantını da yoxlayacaq. İndi bu bizə deyir ki, həmin ədəd 18-ə tam bölünür. 18-ə bölünməsi üçün onun 2-yə və 3-ə tam bölünməsi lazımdır. 2-yə bölmənin qaydası odur ki, sonu olmalıdır cüt ədəd. Deməli, mən y-i 9 götürə bilmirəm. Y 4-dür. 3-ə bölünmənin qaydası odur ki, rəqəmlərinin cəmi 3-ə bölünməlidir. Aparıb y-in yerinə 4 qoyuram. Yazıram 7, üstə gələ x, üstə gələ 2, üstə gələ 3, üstə gələ 4. 4. 4. Aha, bu 3-ə tam bölünməsi üçün x-in yerinə ədəd qoyacağım. 7, 2, 3, 4, buradan alınır ki, 10, 6, plus x. X nədir ki, burada tam bölünsün? X ola bilər 2. 18, 18 də 3-ə tam bölünəcək.
Deməli, biz tapdıq x 2-dir, y də 4-dür. Bizə nə deyir? X vurulsun y hasilini tapın. Cavabımız da 8-dir. 39-cu tapşırıqda deyilir ki, A, B ədədini 9-a böldükdə qalıqda 5 alınır. A, B, C ədədi 9-a tam bölünürsə, C-ni tapın. İlk öncə baxaq, A, B ədədi 9-a bölünəndə, natamam qismət nədir? Qalıqda 5 alınır. Əgər A, B ədədi 9-a bölünəndə qalıqda 5 alınırsa, onda və bizə deyir ki, A, B, C ədədi 9-a tam bölünürsə, A, B, C ədədi də 9-a tam bölünür. Bu tip tapşırıqları həll edərkən ən rahat yol odur. Baxırıq ki, A, B ədədi ən kiçik hansı ədəddir ki, 9-a bölünəndə qalıqda 5 alınsın. Baxıram ki, A, B ədədi 14 olsa, 9-a bölündükdə qalıqda qalar 5. 9-a bölündükdə qalıqda qalar 5. Bəs onda A, B, C ədədi 9-a tam bölünməlidir. Onda mən gətirib C-nin yerinə elə bir ədəd qoymalıyam ki, 1, 4 və həmin C ədədi toplananda 9-a tam bölünsün. O zaman C nə ola bilər? Aha, deməli, 1-in üstünə 4 gəlir, eləyir 5, 5-in də üstünə 4 gəlsə, yəni əgər C-miz 4 olsa, cavab 9 olar və A, B, C ədədi, yəni 144 ədədi 9-a tam bölünər. İndi baxırıq 46-cı tapşırığa. 46-cı tapşırıqda bizə deyilir ki, 5, 8, A, B ədədlərini böləndə 4-ə, qalıqda 2 alınır. Bir də 2, 3, 8, C-də ədədini 4-ə böldükdə qalıqda 2 alınır. Burada 4-ə bölmənin əlamətindən istifadə olunur. 4-ə bölməmizin əlaməti nə idi? Son 2 rəqəmi 0 olan və yaxud da son 2 rəqəmi 4-ə tam bölünən ədədlər 4-ə bölünür. Deməli, biz burada bir şey də var ki, yazılıb ki, həmin A plus B bölünsün C plus D, yəni A və B rəqəmlərini, C, D rəqəmlərini tapdıqdan sonra onların cəminin nisbəti ən böyük qiymət almalıdır. O zaman A plus B cəmi ən böyük olmalıdır, C plus D cəmi ən kiçik olmalıdır. A plus B cəminin ən böyük olması üçün biz burada rəqəm düzəldəndə tapırıq 5, 8, A-nın yerinə 9 qoyuram, çünki ən böyük bir rəqəm ədədimiz 9-dur. B-nin yerinə isə 8 qoymalıyam. Çünki 96 olsa 4-ə tam bölünəcək, 2 gəlirəm üstünə və tapıram ki, qalıq 2 qalsın. O zaman A-mız bərabərdir 9-a, B-miz bərabərdir 8-ə. İndi keçirik digərini tapmağa. Burada həll eləyərkən, ya 0-2 olmalıdır son 2 qalıqla olsun, ya da 1-0 olmalıdır ki, yenə 4-ə bölünəndə qalıq 2 qalsın. Biz C-nin yerinə 1, D-nin yerinə 0 götürəcəyik. Ona görə ki, C ilə D-nin cəmi 0-2 olsa 2 olur, 0-1 olsa 1 olur. Bizə də ən kiçik lazımdır deyənə C-ni 1, D-ni 0 götürürük. Aparıb yerinə qoyub həll eləyəndə alınır A plus B bölünsün C plus D bərabərdir 17 bölünsün 1, cavabımız da olur 17. İndi keçirik növbəti tapşırığımıza. Növbəti tapşırığımızda bizə deyilir ki, 420 ədədinin neçə müxtəlif sadə vurğu var. Natural ədədlərin dərs izahında da izah elədiyim kimi, ədədin ümumiyyətlə sadə vurğu nədir? Verilmiş mürəkkəb ədədi sadə vurğuların hasili kimi göstərir. Yəni onları ən kiçik ədədimiz, ən kiçik sadə ədədimiz 2-dən başlayaraq bölürük. Niyə 2-yə bölürük? 2-yə bölmənin əlamətinə görə sonu cüt olan ədədlər, 0-la qutaran ədədlər 2-yə tam bölünür. Bölürəm 2-yə 210, yenə 2-yə bölürəm 105, 105 artıq 2-yə bölünmür, amma 3-ə bölünür 35, 35 5-ə bölünür, 3-ə bölünmür 7, 7-yə bölünür 1. Burada bizdən müxtəlif sadə deyir, ona görə hərəsindən 1 dənə. 1, 2, 3, 4, cavabımız da olur 4, D variantı. Keçirik 7-ci tapşırığımıza. 7-ci tapşırıqda yazılıb ki, Vaqifin addımı 80 cm, yazıram B, 80. Sabirin addımı isə 70 cm-dir. Hansı ən yaxın məsafədə onların hər ikisi tam sayda addım atar? Ən yaxın məsafə,
Ən az, ən kiçik. Bu tip sözləri görəndə həmişə əçobdan istifadə edəcəksiniz. Ona görə diqqətli olun. Bunlar açar sözlərdir. Yadınızda saxlayın. Ən yaxın, ən az, ən kiçik. Yəni, kiçik bir şeylərdən, az bir şeylər sizdən istəyəndə əçobdan istifadə. Ən böyük, ən çox dedikdə əbobdan istifadə olunur. Yəni, 80 və 70-in əçobunu tapmaq lazımdır. Bu qədər. 80-i də vuruqlarına ayırırıq, 70-i də vuruqlarına ayırırıq. 40 2-yə bölünür, 20 2-yə bölünür, 10 2-yə bölünür, 5 5-ə bölünür, 1 2-yə 35, 5-ə 7, 7-yə 1. Böyük götürülür. Böyüğün ayrılışında çatmayan nədir? Hamısı var, bir dənə 7-si yoxdur. 80-i vururuq 7-yə alınır 560. Deməli, ən yaxın 560-cı məsafədə, santimetrli məsafədə onların hər ikisi tam sayda addım atacaq. Keçirik 9-cu tapşırığa. Yazılıb A bərabərdir 6 vurulsun, 15 vurulsun, 21 ədədinin neçə müxtəlif sadə vuruğu var. Bu tapşırığı özəlliklə seçmişəm, çünki uşaqların çoxu burada çaşır. Sizdən sadə vuruq istəyir, yadınızda saxlayın. Burada verilən ədədlər isə mürəkkəbdir. Yəni A bərabərdir 6 vurulsun, 15 vurulsun, 21-dəki mürəkkəb ədədlərin özünü sadə vuruq kimi biz göstərməliyik. Yəni, A-nı yaz, 6-nı yazıram 2 vur 2, 2 vur 3, çaşdım, üzr istəyirəm. 15-i yazıram 3 vur 5 kimi, 21-i də yazıram 3 vur 7 kimi. Sonra bizdən nə istəyir? Müxtəlif sadə vuruq. Yenə seçirəm içində 1 dənə 2, 1 dənə 3, 1 dənə 5, 1 dənə 7. Cavabımız da olur 4. Yəni, Y variantı. Keçirik növbəti tapşırığa. Əkob 120-144-ün nisbəti, əbob 120-nin 144-də. Bunu iki cür həll etmək mümkündür. 1. Əkobunu tapıb əbobuna bölürsünüz. Bu, biraz uzun variantdır. İmtihanda düşsə sizin vaxtınızı ala bilər. Ən qısa variant odur. Yadınızda saxlayın bu düsturu, qeyd edeyim bir tərəfə. Əkob, A, B... Bölünsün həmin ədədlərin əbobuna, ədob AB-yə, bərabərdir S-yə. Bu S nədir? Verilmiş ədədlərin sadə vuruqları ayrılışında ortaq olmayan sadə vuruqlardır. Yəni, 120-ni sadə vuruğuna ayırırsınız, 144-ü sadə vuruğuna ayırırsınız. 2, 60, 2, 30, 2, 15, 3-ə 5, 5-ə 1. 2, 20, 72, 2-yə 36, 2-yə 18, 2-yə 9, 3-ə 3, 3-ə 1. İndi ortaqların üstündən xətt çəkəcəyin. Bütün ortaqların üzərindən xətt çəkirik. Nə qaldı? 5 qaldı, 1 dənə 2 qaldı, 1 dənə də 3 qaldı. Yazıram, 2 vur 5 vur 3. Cavab da nə eləyir? 30. Deməli, eyni ədədin əçobunun əbobuna nisbəti cavab oldu 30, 120 ilə 140 ədədlərinin. İndi isə növbəti tapşırığımızı həll edirik. 27-ci tapşırıq gözə böyük görsənir, məsələdir, amma çox asan tapşırıqdır. Yazılıb ki, oğlan 62, qız 93, verilənlər həmişə qeyd edin, gözünüzün qarşısında qalsın ki, işiniz rahat olsun. Tərkibləri eyni olan komandalarda iştirak edir. Bu, eyni nə deməkdir? Eyni o deməkdir ki, eyni nə də ortaq. Hər komandada neçə qız var? İlk öncə 62-ni də, 93-ü də ayırıram sadə vuruqlarına. 31, 31-ə 1, 3-ə 31, 31-ə 1. Bu, biz burada əbob götürməliyik. Çünki eyni olan, ortaq olandan söhbət gedir. Hər ikisinin bölündüyü bir şeydən söhbət gedir. Əbobumuz nədir? 31-dir. Yazıram, əbob 62, 93. Bərabərdir 31-ə. Bizə deyir, hər komandada neçə qız var? Tapdığımız əbob. Qızımız neçə dənədir? 93 dənə. 93-ü bölürük əbobumuza. Deməli, hər komandada 3 dənə qız var. Oğlan desək də 62-ni bölərdik. Bu qədər sadə. Nəyi başa düşməsəz, hansı həll anlaşıqlı olmasa, hansı izahım tam aydın olmasa, tapşırığın nömrəsini rəy bölməsinə qeyd edirsiniz. Mən hamısını yenidən izah edəcəm. Hər tapşırıqdan seçib
önəmli olanları, izahı lazım olanları qeyd eləmişəm. Siz də növbətləri yazırsınız, cavablarınızı, müzakirələrinizi rəy bölməsində eləyirsiniz ki, nəyə başa düşmədiyinizi bilək. Keçirik 29-a. Yazılıb ki, biri o birinin 4-də 3-ünü təşkil edən 2 natural ədədin əbobu 27-dir. 2 dənə natural ədəd var. Biri x-dir, biri 4-də 3x-dir. Çünki deyir, biri o birinin 4-də 3-ünü təşkil edir. Və onların əbobu, əbob, bərabərdir 27-yə. İlk öncə kəsirdən azad olmaq lazımdır. Yəni, kəsirdən azad oluram. Yəni, hər tərəfi vururam 4-ə. Hər tərəfi 4-ə vurduqda alınır əbob 4x, 3x, bərabərdir 27-yə. Əbob nədir? Ortaq olanlar. Hər ikisində ortaq olan x-dir. O zaman x-imiz 27-yə bərabərdir. X-i tapdıqdan sonra bizdən nə istəyir? Bu ədədlərin cəmi. Aparıb x-i yerinə qoyub ədədləri tapırıq. 4-ü vururuq 27-yə. 3-ü vururuq 27-yə. 4-ü vururuq 27-yə qalır ki, 4 dəfə 7-im 28, 2 yadda. 2 dəfə 4-üm 8, o da 2 yadda. 108. Bu da eləyir 81. Topluyuruq. Bizdən çünki cəmin istəyir. 189. Cavabımız da D variantıdır. 35-ci tapşırığa baxırıq. Yazılıb ki, A və B ədədlərinin hasili 72.000. Ortaq olmayan sadə vuruqlarının hasili isə 20-dir. Əçob AB-ni tapın. İndi əçob AB-ni həll edirik. Ümumiyyətlə, A və B ədədlərinin hasili verildikdə, ortaq olmayan sadə vuruqlar verildikdə, əçobun və əbobun özünə məxsus düsturları var ki, rahatca cavabı tapmaq mümkündür. Əçob AB üçün Yəni, əçob AB bərabərdir. Kök altında A vur, B vur, S. Bu nədir? A və B ədədlərin hasili və ortaq olmayan sadə vuruqların hasilinin kök altısı. Yəni, A və B ədədlərin hasilini vurursunuz, ortaq olmayan sadə vuruqların hasilini kökdən çıxardırsınız, bu sizə əçob verir. İndi biz eyni şey eləyəcəyik. Yazıram əçob, hansısa AB ədədidir, bilmirik nədir, bərabərdir. Kök altda 72.000. Vurulsun 20-yə. Buradan da alınır ki, kök altda 1200. Cavabımız oldu Y variantı. 36-cı tapşırığı siz həll edərsiniz. Qeyd edirəm burada. 36. Mütləq rəy bölməsinə yazırsınız. 41-ci tapşırığa diqqətlə qulaq asın. Əbobda və əçobda ortaq vuruğu mötərzə xaricinə çıxartmağa aiddir. Həmin əmələ aid misaldır. Test toplusunda bir dənədir. Ona görə diqqətlə qulaq asın. Yazılıb əbob 8-in kvadratı plus 6-in ədədi və 8-in kvadratı plus 10-in əbob. Bərabərdir 20-yə. İlk öncə burada ortaq vurğu mötərizə xaricinə çıxardıram. Ortaq vurğum 2-n-dir. Yazıram 2-n. Burada alınır 4-n plus 3. Buradan da 2-n çıxardanda qalır 4-n plus 5. Bərabərdir 20-yə. Əbob nədir? Əbob ortaq olandır. Bunların hər ikisində ortaq olan 2-n-dir. Ona 2-n bərabərdir 20-yə. O zaman n bərabərdir 10-a. Onumu tapdım, işim rahat oldu. Keçirəm əçoba. Əçobu istədiyiniz kimi həll edə bilərsiniz. Yəni, eyni aparıb qoyuruq yerinə, alınır əçob. 100-ün kvadratı, 10-ün kvadratı 100 üstünə 10 gələndə 110. 10-ün kvadratı 100, üstünə də gələndə 30, alınır 130. Bu tipdə həll edib əçob tapa bilərsiniz. Və yaxud da əçob nə idi? Böyüyü götürürdük, böyükdə çatışmayanı gətirib kiçikdən götürürdük və əçobu həll edirdik. 41-ci tapşırığı bu tip həll edə bilərsiniz hər iki üsulla. Keçirik 44-cü tapşırığa və sonuncu tapşırığımızdır.
A və B natural ədədləri üçün. A bərabərdir 7B-yə. Və əkob AB bərabərdir 28-ə. Buradan A və B fərqini tapmaq lazımdır. A 7B-yə bərabərdir. Onda yazıram əkob. A 7B-dir axı. 7B, bu da B. Bərabərdir 28-ə. Biz nə demişik? Böyük olub, ortaq böləni olanda böyüyü əkob olaraq götürürük. Burada nədir fərqli olan? Əbobları B-dir, əkobları da 7B-dir. Onda yazıram 7B bərabərdir 28-ə. B bərabərdir 4-ə. B-ni tapdım, aparıb qoyub yerinə A-nı tapa bilərəm də. 7-ni vururam 4-ə, o da eləyir nə? 28 idi elə. Deməli, A da bərabərdir 28-ə. A minus B fərqini istəyir bizdən. Cavab olur 28 minus 4, o da bərabərdir 24. Sonuncu tapşırığımıza gəldik uşaqlar. Tapşırıqların içində hansını başa düşmədiniz, hansının əli sizə qaranlıq qaldı, normal mənimsəyə bilməmsizsə, həmin tapşırığı R bölməsinə qeyd edin və yaxud da hansı tipli tapşırığa toxunmamışıqsa, topluda varsa, həllini bilmək istəyirsinizsə, hamısını R bölməsinə qeyd edin. Mütləq növbəti dərs izahlarında həmin tapşırıqlar haqqında videolar paylaşılacaq. Çox sağ olun, izləmədə qalın. Son olaraq demək istəyirəm ki, sizin rəyləriniz, iradlarınız, təklifləriniz hamısı bizim üçün keçərlidir. İzləmədə qalın, abunə olun ki, növbəti videolardan xəbərdar olasınız. Sağ olun.